Salam qrup əhli, qardaşlar, günlərim. Lizenimiz bala doğdu inşallah. Deməli Lizenin balaların qardaşlar 11 dənə bala doğubdu. Günlərim doğub, onlar bir saat onlar doğum yaptı. Düz 11 dənə təqribi saydım bala doğub. İçində qara balalar da var inşallah. Sağ salamat və gözəl iri balalardır. Buyurun baxın. Bunu sizlərlə bölüşmək istədim. Yəni belə gözəl balalardır. Rizin doğub. Maşallah olsun. Gözəl balalardır qardaşlar. İkinci qarın doğan heyvandır. Maşallah, üstün örtək söyük olmasın. İçində qara balalar da var. Boz balalar da var. Sadəcə olaraq baxdım ki, görüm ət qırığı zadı, nəsə belə bir şeylər var mı burada? Yoxsa yoxdur. Allah hamının malına bərəkət versin. Allah hamının canı sağ eləsin. Buyurun, ana da bax bu rizindir, qardaşlar. Ana da bax budur, gördüyümüz böyük bir rizindir. Sağ olun, var olun. Allah hamının malına bərəkət versin. Gördüyümüz bu rizinlərdə inşallah deməli mart ayının 4-ü, 5-i, 3-ü inşallah satışa çıxacaq. Kim istəyərsə zakaz verə bilər. Gözəl vəziyyətdədirlər. Sağ olun qardaşlar, var olun.